Boeing-in ən çox satılan 737-8 təyyarəsi artıq ABŞ-ın hava məkanında uçmayacaq. Buna səbəb Prezident Donald Trump-ın bu təyyarədən istifadənin dayandırılması ilə bağlı fövqəladə sərəncam imzalanması olub. Mən risk almaq istəmədim. Biz bu qərarı bu gün verməli deyildik. Biz bunu təxirə sala bilərdik. Bəlkə də heç belə qərar verməyə də bilərdik. Amma mən bunun mühüm olduğunu düşündüm. Həm psixoloji baxımdan, həm də başqa səbəblərə görə. Trump-ın qərarından bir gün öncə Boeing-in baş icraçı direktoru Dennis Muilenburg Trump-la telefonda danışıb və onu təyyarənin təhlükəsizliyi ilə bağlı arxana etməyə çalışıb. Boeing ən əsas hərbi padratçı kimi Vaşinqtonda böyük lobby gücünə sahibdir. Şirkət prezidentin inaqurasiya fonduna 1 milyon dollar iyanə verib və Trump baş icraçı direktoru dost adlandırıb. Bu, Boeing kimi şirkət üçün çox çətin qərardır. Bu, fenomenal tarixçəsi olan möhtəşəm şirkətdir. Boeing yaydığı bəyanatda uçuşların müvəqqəti təxirə salınmasını dəstəklədiyini, lakin 737 Max-in təhlükəsizliyini tam etimad göstərməyə davam etdiyini bildirib. Bazar günü baş verən qəzadan sonra Boeing-in səhm dəyəri 15% azalıb. 737 Max 8-in təyyarələri son 5 ayda 2 dəfə qəzaya uğrayıb. Nəticədə oktyabr ayında qəzaya uğrayan İndoneziyanın Lion Air şirkətinə məxsus təyyarədəki insanlar daxil olmaqla ümumi olaraq 350 nəfər ölüb. Trump-ın sərəncamından bir neçə saat öncə Kanadada təyyarəni qadağan edən ölkələr siyahısına daxil olub. Bizim bu səhər əldə edib təhlil etdiyimiz yeni məlumat təsdiq olunmuş peş izləmə məlumatlarından gəlir. Bu məlumatlar Lion Air təyyarəsi ilə oxşarlıqların olduğunu göstərir. Efiopiya rəsmiləri təyyarənin qara qutularını bərpa edib və onları istintaq üçün xarici yollamağa planlaşdırır. Uçuşla bağlı məlumatdan və pilot kabinəsinin səs qeydlərindən qəzanın səbəbi ilə bağlı mühüm informasiya əldə oluna bilər.